Dəyərli dostlar, mənə bir video müraciət gəlib. 6 uşaq atası mənə video müraciət göndərir. O video müraciətdə deyir ki, ölkə prezidenti Qarabağ səfərində çox uşaqlı ailələrə, çox uşaqlı ailənin birinə bildirdi ki, siz nümunə olmalısınız. Ölkədə çox uşaqlı ailələr nümunə olmalıdır və əhalidə artım müşahidə olunmalıdır. Adam deyir ki, mənim 6 uşağım var. Mənim 6 uşağımın nə yeməyindən, nə içməyindən, necə o uşaqları saxlamağımdan heç bir vəzifəli şəxsin xəbəri yoxdur. Keçirdirsiniz rayon icra hakimiyyəti başçıları səyyarı görüşlər, çəkdirirsiniz selfie şəkilləri, çəkdirirsiniz yalnız şəkil, yalnız şablon cümlələr, illah ki eyni formada qardaş. Cəllabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəllov. Cəllabad rayon Əsədli kənd sakini göndərib bu videonu. Birbaşa sizə müraciət edirəm buradan. Gedib o həmən ərazi nümayəndəliyində görüş keçirdəndə bu 6 uşağın qapısını döydünmü? Bildinmi bu uşaq nə yeyir? Danışıram, 1000 dənə zəng gəlir, ən dəyərli insanlar mənə zəng edir. Elnur müəllim, sən Allah danışma, ağsaqqal adamdır, ağsaçlı adamdır. Qardaş, mən necə müraciət eləyim buradan? Təmsil olunan deputatın adını yazın mənə. Hansı deputatdır? Elman Nəsirovdur, Malik Həsənovdur, Fəzail İbrahimlidir. Hansı deputatın dairəsindədirsə bu 6 uşaqlı ata, mən ona buradan heç nə deməyəcəm. Sadəcə deyəcəm ki, Allah sənə uzun-uzun ömürlər versin. Allah sənə can sağlığı versin ki, sənin də tayfonda, sənin də yaxınların birində belə bir əziyyət çəkən adam sənin qapını döysün ki, desin ki, mənim 6 uşağım acından ölür ha kişi. Acından ölür. Sən necə deputatsan, sən necə icra başçısan ki, sənin ərazində, sənin kəndində 6 uşaq bayram keçirtməyib. Mən dəhşətə gəldim, videoya baxdım, dəhşətə gəldim. Baxaq dəyərli dostlar birlikdə, görək bu 6 uşağın atası nə deyir, necə fəryad eləyir. Birlikdə baxaq dostlar. Rızayev Zaur. Mən bu videonu çəkib Elnur Şükürova atıram. Bu videonu işıqlandırsın. Cənab prezident deyirdiniz ki, çox uşaqlılar nümunə olmalıdır. Nümunənin də biri biz. 6 dənə uşağım var, 4-ü oğlandır. Səhər bunlar gələcəyin əsgəridir. Bunların yeməyi ilə, içməyi ilə maraqlanan yoxdur. Cəllabadda baxan yoxdur. Bizə yəni baxan yoxdur. Xahiş eləyəm bu videonu görüb keçməyin. Şəxsən özünüz bizlə maraqlanın. Şəxsən özünüz. Sizdən xahiş eləyəm artıq dərəcədə. Yəni yoxdur da Cəllabadda haraya gedirsən baxmırlar. Yəni baxan yoxdur. Dövlətdən bir qəpik gəlirim gəlmək. Bilmirlər nə ilə yaşayıblar, nə yeyir, nə içir, nə ilə dolanırlar. Xahiş eləyəm sizdən bu videonu işıqlandırasınız. Bu videoya baxasınız özünüz şəxsən. Yəni ki, adınacaqlı vəziyyətdir. Çox çətin şəraitdə yaşayır. Vəziyyət çox pisdir. Yəni xahiş eləyəm sizdən bu videoya baxasınız. Özünüz baxıb buna nəsə bir köməklik göstərəsiniz. Sizdən xahiş eləyəm artıq dərəcədə. Belə, dəyərli dostlar, baxdıq videoya. Mən də buradan Azərbaycan dövlətinin başçısına müraciət eləyirəm. Çünki Cəllabad rayonunda baxan olsaydı baxardılar da, indi kimi bu problemə baxardılar. Deputatlara buradan müraciət eləyirəm. Bir Razi Nurullayev qədər olun, ha kişilər. Bir Razi Nurullayev. Bayram günləri hər gün bir kənddə gəzir dairəsindən. Təmsil olunduğu dairənin hər gün bir kəndində gəzir. Siz gəlib yatmısınız ha kişi burada. Razi Nurullayev təmsil olunduğu dairənin kənd bə kənd gəzir. İnşallah Allah sizin də qəlbinizə bir rəhəm salar. Sizin də Allah yaduza seçici salar. Siz də gedib seçicilərlə bir maraqlanasınız. Dostlar, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Sağ olun, sağlıqla qalın.